Ay can, gel görək. Bu pandemiya dövrü başlayandan... Of, yaralı yerimizə toxunma, ay Allah. Çoxlarınızın düzdür, əsas qazanc yeri toy olmağına baxmayaraq, hərənizin də ayrıca iş yerləri var. Yəni, sən də salon işlədirsən, sənin də salonu var salon? Bəli, bəli, bəli. Var da salon. Yerində də salon. Bəli. Yəni, bir çox müğənnəmiz... Varam, iş yoxdur da. Bax, mən də ona gətirəm ki, salonlar da bağlandı. Yəni, fikirləşirdin ki, tam toylardan olmayanda salondan gəlirim olacaq. Gözəli salonlar da bağlandı. Məsəl üçün, Nura Suri keçid aldı tikinti işlə, başladı tikinti işləməyə. Türkan Vəlizadə klinikada işləyir. Siz bilmirsiniz. Mən bilmirdim Türkan klinikada işlədiyim. Bax, qardaş, bugün sabah başlayırsan aliment verməyə. Bu alimenti neyinə verəcəksin? Verirəm artıq. Verirsən artıq alimenti. Bəli, bəli, niyə verirəm? Bəs qazancın hardandır? Qazancım kişinin dar gündə pul olmalıdır. Qardaş, deyirəm, Allah eləməmiş, Allah eləməmiş. Bir də bir pandemiya biraz da uzandı. Bu dar gündə pul uzandı, gedib 1000 dənə iş var. Kişiyə iş görmək ayıb. Nə bacarırsan əlavə? Valla, mənim ələ ki, bir dənə maşınım var, mən sürücülük eləyə bilərəm. Maşın demə, dinə. Sürücülük eləyə bilərəm. Dinən ki, ruh həkizim var. Hər kəs işini bilməlidir. Mən əzəl gündən mənim avtosalonum da olub, yuyucu da yeri də olub, maşın yuyan yeri də olub. Var yoxsa lub? Olub. Mən yəni bir çox sahələrdə, biznes sahələrində işlər görmüşəm. Məsəl üçün, meyxanacı Samir edib ki, mən sürücü işləyəcəm, taksidə işləyəcəm artıq. Əslində, o dediyi o sözləri, amma haradasa mən istəyərdim ki, o vaxtında nəsə bir ehtiyatını görüb. Tutmayıb da, külfəti var, tuta bilməyib. Bilirsən, biz müğənni, bu da sürücü. Yəni ki, niyə? Bilmirəm, yox, onlar elə nəsə mən... Taksi sürücülərimiz xanımlar var. O sürücü o başqa da. İndi biri var ki, müğənnilikdən çıxıb belə sürücülü yerisə, nəsə elə bilirəm ki... Qazansın, yenə də deyirəm. Mən öz fikrimi deyə bilərəm burada, ay qonşu. Mən demək istəyirəm ki, mən istəməzdim də, yəni mən yaraşdırmam, istəmirəm ki, o haradasa otursun, hara gedirsən, necə, sən müğənnilisən, sən özün... Niyə ki, yol gedə-gedə bir dənə qafiyyata gələb, o da meyxana deyə-deyəməsin. Musiqiçilərin ümumiyyətlə, incə sənət xadimlərin ümumiyyətlə biraz... Allah rüsunu yetirsin hər yerdən. Əzmək olmaz açığı, yəni... Mən onun özünə də dedim ki, onları açıqlama demə də, yəni eləsən də, o heç kim bilməsin. Əslində o elə oturan maşınına biləcəklər ki, Samirət də burada. Bu dəqiqə onsuz da çox musiqi, bir çox musiqiçilərimizin demək olar 95%-i başqa işlə Valla, mən yığdıqlarımı yiyirəm də. Allah bərəkətdə eləsin. Sağ ol, sağ ol, sağ ol.